Bu məhərrəmdə bir dənə bu sualın cavabını tapaq. O da budur ki, biz gəlir özümüzü tapaq görək, biz bu hadisənin içində biz kimik? Yəni, mən orada olsaydım kim olardım? O hadisəni bugün yaşadan bir insan olaraq mən kimim? Demə olmaz, demə alınmaz. Demə məndən müslüm olmaz, demə məndən hürr olmaz, demə məndən əbəlfəz olmaz. İmam zamanın bunlara ehtiyacı var. İstəyirik imam zamanın dərdinə şərik olaq, istəyirik imam zamanın dərdinə dərman olaq. İmam zamanın dərdi budur ki, əbəlfəzli yoxdur. İmam zamanın dərdi budur ki, müslübimlə əqili yoxdur. İmam zamanın dərdi budur ki, vəhəbi yoxdur. Bəs görəsən, kim bu iddiada olacaq ki, ya sahibəz zaman, mən sənin hürrün. Səncə sən iddia eləsən və imam görsə ki, sən xalis qəlbdən, həqiqətən də, sən hürr olmaq istəyirsən, səncə sən əlindən tutub səni hürr eləməz?